Salamlayırıq. Avtomobil İsrafilovu salamlayırıq. Bax o çaldığın ifa etdiyin solo Avtomobil İsrafilovun öz icad etdiyi bir gəzişmə idi. Səni təbrik eləyirəm. Bir 20-30 ildir biz bunu eşitmirdik. Elə qarmon çalanlar hərəsi özləri ürəyinə təsirlə ifa edilir, amma sən dəqiq ifa elədin. Təbrik eləyirəm, öfürəm səni. Sağ ol. Təşəkkür, təşəkkür. Vüsal Məştağalı. Məştağalı salamlar olsun, ha, qardaşım. Vüsal Məştağalı, gəl, gəl qardaşım, gəl. Sən də birinciyə layiqsən, niyə? Həqiqi mənada, həm ədəbli bir oğlandı, həm də gözəl barmaqların var. Çox təbriklər. Təbrik edirəm. Məştağa, qucaq dolusu salamlar, ikinci yerin sahibisən, buyur.